İsti havada ehtiyatla qəbul edilməli olan dərmanların adı açıqlanıb. Yay aylarında bu dərmanların yan təsirləri riski kəskin şəkildə artır. Bu halda qəbul edilən mayenin miqdarına nəzarət etmək vacibdir. Çünki qan təzyiqini aşağı salan bəzi dərmanlar tərləməni artırır və bununla da bədəni susuzlaşdırır. Mütəxəssislər xəbərdarlıq edib ki, antidepresantlar, aspirin və ağrı kəsicilər orqanizmin soyumasının qarşısını alır. Bəzi antibiotik və antifunqanlar bədənin günəşə qarşı həssaslığını artırır və dərinin yanmasına səbəb olur.